Gürcüstan Basketbol Federasiyasının rəsmilərinin Azərbaycana səfəri baş tutdu. Səfər çərçivəsində hər iki ölkənin Basketbol Federasiyasının nümayəndə heyəti Fəxri Xiyabanı və Şəhidlər Xiyabanını ziyarət edib. Biz hazırda basketbol inkişaf proqramı haqqında müzakirələr aparmaq, eləcə də qarşılıqlı şəkildə təcrübələrimizi paylaşmaq üçün buradayıq. Düşünürəm ki, bu olduqca önəmli görüşdür. Biz əsasən də gənclərin inkişafı proqramını diqqət mərkəzində saxlamağa çalışacağıq. Çünki bu basketbolun inkişafı üçün olduqca önəmli nüansdır. Daha sonra Azərbaycan Basketbol Federasiyasının prezidenti Emin Əmrullayev və Gürcüstan Basketbol Federasiyasının prezidenti Viktor Sanikidzenin eləcə də digər nümayəndələrin iştirakı ilə görüş keçirilib. Görüş zamanı basketbol inkişaf proqramı və iki ölkənin qarşılıqlı əməkdaşlıq perspektivləri müzakirə olunub.